Salam dostlar, Trinita Septem kanalına hoş gəlmisiniz. Mən həmişəki kimi Septem və gördüyünüz kimi bugün çox bir oyuna geri qayıtmışıq. Warface, Mail.ru oyunu olan Warface. Bu oyuna 5 il bundan əvvəl başlamışdım. 3 il bundan əvvəl atdım. Yox, 2 il bundan əvvəl atdım. Yox. Xeyli oynadım, sonra atdım 2 illik. Sonra təzdən açdım. 2 oyun oynadım, əsəbləşdim, bir də atdım. Və nəhayət 2 il yarımdan sonra Warface oyununa geri qayıdıram, oyuna girməmişdən. Vabşa, oyun vabşa təmiz dəyişib, çox-çox şeylər gəlib. Dünən elə belə çüt-çüt girdim, qəşək silahlar var imiş səndən su qiymətinə. Rubl vurdum, necə deyələr bizdə, göz aşağıda 37 qalıbdır. Hə, rubl vurdum, qəşək silahlardan aldım, Silahlardan aldım, qoydum ora, əsas snayper almışam. Başqa heç nə almamışam, başqa heç nə pulum çatmadı. nə isə, mənim vaxtımda çeytak burada 1000 rubl idisə, indi çeytak olub 200 rubl, 100 rubl. Nə isə dostlar, videoya başlamazdan əvvəl buradan bütün izləyicilərimə salam söyləmək istəyirəm. Başda isə Diktator TV səhv eləmirəmsə kanalından, kanaldır nədir bilmirəm, akkauntundan Murad adlı izləyicimə buradan xüsusi təşəkkürlər aktiv olduğu üçün böyük-böyük salamlar. Bir də nəsə deyəsi idməsə uzun ömür, can sağlığı. Nə isə başlayırıq biz bu oyunu oynamağa. Deməli, sizə çüt-çüt adamdan göstərim, mənim adamlarımda nə var. Vabşım, çoxlu günlük silahlarım var, bilmirəm bunları haradan güpbüldədiflər. Elə oyuna girdim, şak-şak-şak-şak hamısını güpbüldədilər, yəni belə bir şey o. Bu nədir? Belə. Oyunu kızqoya çevriflər ki, oyunu. Nə isə, görsünüz bu zirəhi. Bu zirəhi mən dünən aldım, rublundan aldım. Qəşək zirəhdir. Hə, bu nədir? Bilmirəm. Hə, VIP, bundan da. Görsünüz, VIP-miz var bizim. Bu nədir? Korona. Bilmirəm, xüsusi bir şey almaq olurdu. Görünüş olaraq klasik standart, kamuflaj olaraq isə mənə çeytakın kamuflajını veriblər, amma çeytakın özünü vermiblər. Nə isə, medik. O vaxtı həkimlə çox oynayırdım, belə babat drabaşla oynayırdım. Özdə bunu almaq lazım. Başa düşsə, bu Muzberg ürəkdir. Səhv eləmirəmsə, mənim vaxtımda ürək idi, indi bilmirəm. Bir də bu Keltek. Spas. Tak, Muzberg almaq olur. Nə isə, attıq bunu da keçdi. Hə, mini uzi veriblər, bir aylıq, bir də akır veriblər. Bir günlük. 2 günlük vermişlər əslində və snayper mənim sevimli AT-308 bu bilmirəm nədir, amma qəşək snayperdir. Macmillan var idi burada ən güclü, bu görürsünüz bu ağ, yəni aşağıda sağda görürsünüz bu müqayisə eləyir, sağda ağ olan Macmillandır, qırmızı olan bu AT-308-dir. Görürsünüz Macmillanı demək olar ki hər şeydə üstələyib. Bir dənə Macmillanın sürəti daha çoxdur. Çüt-çüt, 10 bənd. Və salam. Bunlar məndə ikisi də ömürlükdür. Ondan əlavə məndə Barrett M107 mənim sevdiyim snayper var. Ən çox sevdiyim snayper idi o vaxtı. Və bunlar üçü də məndə ömürlükdür. Amma hələ ki, bundan saxlayaq. Və bunda qəşək bir skinim var. Qəşək bir dənə skinim var. Buna snayperim... Oh! Var imiş ha bunların burada. Babşım, yadınızdan çıxmayıbsa oynayanlar bilir, C hərfindən modullar qoyuruq. Modullara glushit elim yox. Amma bu qəşək şeydir, bunu açmamışam, niyə açmamışam? Buna qayırır, hə. Bu da çox qəşək şeydir, nə isə. Hamısı qəşək şeydir. Geri qayıtdıq, hə. Tapancalardan bu tapancanı götürək, qəşək tapancadır. Bu bıçaq da bilmirəm nə bıçaqdır, bıçaqdır da, yəni adi. Bunda vaxtı qutarır. Vaxtı qutarmış şeyləri yox elə də. Qırıl geçsin də, yəni. Vəsio? Ay, yox, həkimdə tapancanı dəyişməmişəm. Bunda da dəyişək tapancanı. Vəsio. Oldu babat. Oldu babat. Bir dənə bir şeyə baxmaq istəyirəm. Həkimə Muzberg almaq olur ömürük. Bak, Keltek-i 200 rubla almaq olur. Yəni, 400 kredit 200 rubldur. 200 rubla Keltek ömürük almaq olur. Spas, üçə spas 12 ömürlükdir. Nə zor. Ciddisiz? Oyunda çox şey dəyişib. Bu da ömürlükdür.
Sayqa falan. Sayqadır falan. Buna və o vaxtı ilə ömür şey biraz. Uyda. Açmamışam. Açmaq olur bunu. Muzbergi ömür almaq olmur amma görürsüz. Amma burada Muzbergi almaq olur axı. Nə zombi? Çöblə? Zombi nədir, hə? Tak, bu Armagedondur. Armagedon nədir? Hə, dünən buna qurdalandım, bilmədim nədir bu. Bu nədir vabişə? Mən buna girdim, bu başım çıxmır heç nədən. Nə, bunda mənə heç bir şey vermirlər, yaxşı. Bu nədir? Bu nədir? O, bilsiz nəyə oxşuyur? Bu, şeyə oxşuyur. Battle Pass var ya PUBG-də. Nə deyir? Şturm, şturm. Aa, ən xoşdalığım şturmdu idi mənim oyunda. Və hanı şturm? Of, yaxsıdan. Bu nədir vabşə? Mən oyunlarda oynuyum. Skladımda təzə şey verdilər. Siz bunu maniyə verirsiniz. Bu məndə var olsun da. Axı 308 var məndə. Qırıl lazım deyil. Bu nədir? İstifadə. Bunlar mənə havadan silah verir. Mən istəmirəm, ay kişi, istəmirəm. Ay, bir günlük silah verməyin. Nəysə. Tak, mən oyun... Şturm falan var idi. Hanı şturm vurumzad? Tak, Shift F podcast idi, yadımda qaldı. Əvvəlcədən sizi xəbərdar eləyim ki, mən shooterlarda pro deyiləm. Mən vəbşə heç bir oyunda pro deyiləm. Yəni, vaxt çoxdan da oynamıram deyə heç bir şey. Xüsusilə də shooterlarda. Əslində, shooterlarda bir vaxt yaxşı idim. Sonra granata partladım və oynamadım. Nəysə. Həkimlə oynamağı angarda sevirdim. Angar. Angar kimi möhtəşəm yer yox idi həkim üçün. Qoyan-qoyana olurdu. Besiz angarda. Angarda qoyan-qoyana olur. Başarsız. Ay, belə. Oyunda məqsəd, vəbşəm, dediyim kimi, pro deyiləm. Prosto göstərmək istəyirəm, Warface-də nələr dəyişib son vaxt ərzində. Və mənim pingim yaxşıdır. Ping arda göstərirdi, vəbşə. Ping arda göstərirdi oyunda. Nəysə, ora ataq. Və lom kimi heç bir şey. Sizə AX308-di nədir bilət? O sniperin adı nədir? Onu göstərəcəm sizə. Daha mən öz granatıma getdim. Kimə yox, mən granat attım ki, bab şey. Tak, buradan atırdıq deyəsən, qəşək dənə granat. Yox, mən granatım idi. Nəysə. Bilsiniz, məndə əvvəl əlcək falan vardı, paltar falan vardı. Tez-tez dəyişirdim. Əlcək şey, silah azadı. B. Ah! Zəhləm gedir bu oyunda granatlardan. Çox şiddətli silahdır, başa düşürsünüz. Ay, sənin! Nəysə, söhüş. Shooter oynayanlarda camat söhüş çox söhür. Əsasən də mən də indi təsəvvür edin, normaldan artıq söhən adam shooterlarda nə söhürəm. Dayan, o ölmə. Granat gələcək, maa yeni bax bu dəqiqə ardəsən. Sənə bax, keçdin. Girdi bazamıza, camatı pisisi çıxdı. Rahat. Heç nə olmamış kimi. Aaa! Belə. Of, yadımdan çıxıb oynamaq.
Bir daha təkrar eləyirəm. Ha, mən pro deyiləm. Mən prosto Warface Warface-i çoxdan da oynamırdım. Belə nostalji yaşamaq üçün yüklədim təzdən. Dedim bəlkə öyrəndim oynamağa yenə. 9-a 14 belə 5 minusa getdim. Uy belə. Ay belə. Mən bu oyunda biz hansı şey yaxşı oynayırdım. Şturm var idi. Gedirdim 3 dənə məntəqəni tuturduq. 3 dənə məntəqə olurdu növbə ilə. Oyun 1-i yarım saat falan gedirdi, yəni az qala. O onu qəşəng oynayırdım. O hanı bilmirəm. Blitz nədir vəbşə? Bu nədir Blitz? Mən Blitz oynayaq. Blitz birinci dəfə deyirəm. Mənim əsas akkauntum var. Şəxsi akkauntum. Hələ də yaşayır 5 illik. Hələ oyuna girmək. Ona girmək lazım. Görüm orada nə var. Hə, deyir bombanı diffuse elə. İndi başa çıxmam. Biz ölsək qalırıq. Dude! What the fuck? Oh! İlkini mən öldüm. Siftələdim. Ya siftə! Uff, nə pis öldü. Ay bilə. Pis o? Diriltdi. Bey, oyunda diriltmək olur da. Biz qoruyuruq bombanı, yoxsa nə, başa düşmədim. Həkim olmaq lazımdır bu oyunda. Kişi durmuşam ki, öldü. Kişi durmuşam ki, öldürə biləcəm də kimsə. Və belə öldürürlər, hə. Öldürə bildim. Of, nə bombalar atır, of. Of, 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 of. Всё? Так, 5 idi diriltmək. Так, 5 idi diriltmək. Блә, мен 10 ay блә, 2 сан 2 saniyə baxdım mikrofona, burdan ki görüm səs yazır ya yox. Gəmdən sizlə mən gedim də. Həkim yoxdur bunlar. Bizdə həkim yoxdur. Bir dənə mən həm həkim. Nə zor. Mən o vaxt dəstək oyunu oynamağı xoşlayırdım. Yəni dəstək kimi də. Həkim dəstək bir də axı burada. Əsasən. Oy bilə. Bu oyuna qranat əlavə edən atavatasının ə... Əgə bunu dirilt. Amıq. Hələ yadımdan çıxıb video çəkirəm. Düzdür, bilirəm. Səhv eləyirəm. Səhv eləyirəm. Nəyə səhv eləyirəm? Ətrafa yoxlamamış dirildirəm adamları. Of. Nədə? Mən güllələyir. Nəyə səhv elədim ki? Camat dirildirəm də. Şo, tutduq, zor. Nəysə, mən bu oyunda əsas adam öldürmək yox. Şey, bu, diriltmə ləzzət edirəm ha. Bilmirəm də, o vaxtdan belə dəstək oyuna alışmışam. Oy, bilə. Nə oldu, elə partlada gedirsiniz, belə ziyan vura-vura. Aha, kimsə getdi.
Sobel. Ay, nəsə refleks idi o vurduğum. Onu ardan vurdular. Tam biz ay bilə. Nə normal idim mən. Mən öldürdüm oyunu. Bombanı qormalıyıq. Gör bilmirəm də. Gör bu 11 dənə oyuna mən hələ öyrəşmədim də nə qarmalıyıq. Bilirsiniz problemlərdir uşaqlar. Mən bu oyunu oynamamışam. Bu xəritəni ilk dəfə görürəm vəbşi. Ən azından mənim yadımda qalmış da yəni. Getdik. Diri sağa oy bilə. Sağa çüt sağa bunu. Nə qarmalıyıq vəbşə bu oyunda məqsəd nədir? Ay, da bu hardan çıxdı? Kim doğdu səni? Qoy mən oyundan çıxım, biabr olmamış. Qutu verdi, qutuda nə var? 14 günlük çeytak. Sox Nə, prisel? Prisel lazımdır. Mənə bir dənə deyin görüm. Şturm hanı? Şturm oyunu hanı? Şturm burada hardadır? Uzun bir dənə xəritə idi də, belə oynayırdın dağda, nə bilim, şturm idi də yəni o. Hanı şturm burada? Hə bilə, davay, xoşlayıram burdan, buranı sevirəm burdan, bura, bilirsiniz bura nədir, bura. Burada belələrini qoymaq üçündür, papaxanı papağa var idi gədənin, bu da biri getdi. Sevirəm buranı, bilirsiniz bura nədir, bura ət yeridir, ət. Ət? Ət yeridir sizə deyirəm, ət. Ət yeridir bura, ət. Damatı ət eləmək üçündür ora və o xiyar niyə dirilir, ölmür. Başa düşməm, onun zirehi bərpa mı eləyir özünü? Başa çanmadım niyə? Tak. Aha, o niyə bir güllə ölmür? O kimsə düşür, o da özünü sağaldır, nə qarır, bilmirəm. Ya, mən mi vuramıram cəməli? Nə oldu? Niyə qalxmadı? Niyə gəlmədi seç birinci? Aaa! Səhv vurdum. Hoppa, getdi. Ləzzət edir bura mənə. Ən çox adam öldürdüyüm yerlərdən biridir. Bax, bura dog. Bax, bir də belə gəh mənə qoyur. Tak, qaldır məni bura. Qaldır, qoy hamısını Qaldır. Ay, sol, öpürəm. Camatın kimsə gəldi mi orada, yuxarıda? Təbii ki, mənim əlmə verənə qədər. Öldürdülər ya bu. Bilə. Qaldır da, nə olar ki? Qaldır, qoy gedəm onları öldürüm orada. Baba, mən bunu... Bax, mən belə oynayamıram, axı, təntirəm. Bax, görsəz uzaqdan orada məni kimsə vurur 2 qəpli snayperlə. Çünki yuxarıdakıları mən vururam. Ay, səni... Sağ. Buna bax hələ. Dayan. Diyan, çüt-çüt öldürdüm. Çüt-çüt öldürdüm azca. Qoyun, bəlkə bombaya getdi, getmədi, yox. Pis yerə attım. Camatara qaçdı. Niyə sakitli oldu?
Niyə belə sakitlik oldu? Niyə çıxırsan çölə? Əlində çox tuxda snayper var. Prinsessiz vurdum. Nəcə bura bildim? Bunlar başa düşmürəm. Mən mi oynaya bilirəm, yoxsa bunlar oynaya bilmir? Yəqin ki, bunlar oynaya bilmir. Çünki başqa yəni, izahatı yoxdur bunun. Mən loxam, bəylər bu oyunda. Mən vəbşə lüboy oyunda loxam. Burası vaxtı ilə açınaz oynamışam deyə bilə təxmin... Bu xəritə məsələm tanıyıram da, bilirəm hardan gəlirlər, hardan fırlanıb çıxırlar. Aha. Oy! Öldürdülər məni. Öldürdülər! Oy bilə. Oh! Nə getdi? Oh! Of, nə getdi? Of! Nəsə ləzzət elədi mənə sonuncu vurduğum, nə isə amma. Qaldır mən, gəl, zarafat edirdim, dur. Yox, deyişkim, nəcəb. Aha, həkimlər gəlir. Həkimlər! Həkimlər dalbadal gəlir özdə. Gəl. Qaldırsa məni, gəl qaldır, Pabratski qaldır, qaldır, ay sal. Nəsə verdim orada. Kimisə götünü gördüm orada. Və kimsə geri zadını verdi sırazı. Of, nə getdi? Of, nə getdi? Hanı snayperəriniz? Oy, səhv vurdum. Pis vurdum daha doğrusu, nəyəsə. Vuranmadım. Getdi birə. Həkim yoxdur yanınızda. Tak, o qalxıbsa yuxarı, ikincisi də olmalı idi yuxarıda. Təbii ki, of, nə babat qoydum ona. Of, qoymayın çıxsınlar bazalarından, blə, qoymayın. Onun böyründə adam ola-ola nə tər ora şey edirdi, mənə vurur. Kömək! Nə deyəsiydim, yadımdan çıxdı. Bu videonu qısa eləyəcəm, verilədim, üjə elədim. Sadəcə Warface-i köhnə oyunçulara göstərmək üçün. Bir daha təkrar edəm videonun sonunda. Mən pro deyiləm. Elə belə oyunun özünü göstərdim. Oyunda nələr dəyişib. Warface indiki halı belə. Bəlkə video çəkdi. Bu görüm, indi Tetin dadandıra bilsəm yenə qayıdıb. O da Warface oynuyordu vaxtında, səhv eləmirəmsə. Dadandıra bilsəm, Tetin də dadandıracam. Bir-iki dənə video sizə çəkəcək. Bu nədir? Pritzel. Nəysə. Sağ olun dostlar, bu videonu burada bitirirəm. Özünüzə yaxşı baxın, video like atmağı unutmayın və unutmayın. Gündə 2 litr su içmək lazımdır.